aleyküm cənab redaktor. Ay aleyküm əsalan cavan oğlan. Ha. Eşitmişəm Azərbaycan Dövlət Televiziyası ölkədə ilk erotik film çəkmək istəyir. Aa, belə şeyləri tez eşidərsiz ha. Ha? Buyur, buyur. Mən gənc dramaturq kimi sizə ilk erotik filmin ssenarisini gətirmişəm. Ver görüm, gənc nəsil bu janrı necə görür? İki gənc qız və oğlan görüşür, əla. Parka gedirlər, əla. Restoran, əla. Nə? Evə gəlirlər, işıqlar sönür, yataq otağı. Bu nə biabırçılıqdır, cavan oğlan? Siz necə cürət edib bu zibili mədəniyyət məbədi olan müqəddəs Asteveyə gətirmişsiniz? Yox, bilirsiniz, müasir kinematoqraf o qədər inkişaf edib ki... Saxla, saxla. Bir də Astevedə müasir və inkişaf sözlərini işlətmə. Bəs yaxşı, siz bu filmi necə çəkmək istəyirsiniz? Astevedə bütün layihələri necə çəkiriksə, elə bu erotik filmi də elə də çəkəcəyik. Bax və öyrən. Gəl səni komandamızla tanış edim. Tanış ol, komandamızın birinci üzvü, Astevenin veteran işçisi İosif Vissarionoviç Stalinin dəfin mərasiminin quruluşçu rejissoru. Bizim veteran televiziya işçisi Qədim müəllim. Qədim müəllim, əyləşin. Çox sağ ol. Yavaş, yavaş. Komandamızın ikinci üzvü, ikinci Nikolayın şəkillərini çəkən, ikinci dünya müharibəsini lentə alan, ikinci böyrəyini borca görə pula satan bizim ikinci rejissorumuz Qocaman müəllim. Salam əleyküm. Əleyküm əsalam. Yavaş Qocaman, bir az daha xoşlayıb, amma hər şey əladır. Buyur, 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 keçin oraya. Nətər sənlə kişi. Komandamızın üçüncü üzvü, bizim Astevenin veteran operatoru, 26 Bakı komissarını ayrı-ayrılıqda şəxsən tanıyan, Mir Cəfər Bağırovun bütün çıxışlarını lentə alan bizim quruluşçu operator Naftalin müəllim. Salam mələkim, necəsiniz? Salam mələkim, operator, operator! Operator, haradır? Buradayım, buradayım. Sörmədim. Bizim operatordur və nəhayət, nəhayət komandamızın sonuncu üzvü, Dədə Qorqudu canlı-canlı görən sonuncu Azərbaycanlı. Çoroğlunun qıratının bıratı. Çoroğlunun qıratının bıratı. Əməkdar televiziya işçisi. Bir ayağı orada müəllim. Bəs bu nə işə baxır? Bir ayağı orada müəllim, Astevenin səs rejissorudur. Səs rejissoru. Bəli, səs rejissoru. Belə, bir sözlə, bütün bunların hamısı bizim gənclik redaksiyasıdır. Ha. Belə. Yoldaş redaktor. Bəli. Nə çəkirik? Bu dəfə biz erotika çəkirik. Nə? Erotika. Bura bax. Kimisə vəzifədən azad eləyiblər. Yox, nə vəzifə? Kino, erotika. Senari. Senariyə bax. Buyur. Eynək verim sana. Senari. Bunu kim yazır? Cəfəngiyyətdir bu. Senari lazımdır. Lazımdır. Hamı hazır olsun. Və necə çəkəcəksin bunu? Mən sarı külqabımı getir oradan bura. Hazır olun. Hamı hazır olsun. Başladıq. Erotika. Səhnə bir, dubl bir. Tak, stop. Ha. Bu nə musiqidir? Musiqidir. Astevedir bura. Aha. Qoşun bizim dejurnu mahnını. Dejurnu mahnı gəlsin. Azad və firavan,
günü gündən çiçəklənən və abadlaşan paytaxtımızın geniş, işıqlı, yenicə asfaltlanmış və üzərinə düm ağ yol zolaqları çəkilmiş bir küçə ilə cavan, gözəl, boylu buxunlu, 8-ci dərəcəli qaynaqçı Kamil məğrur, qürurlu mətin addımlarla irəli gedirdi. Kamilin məhəbbət dolu ürəyi tez-tez döyünürdü. Çünki bu gecə onu Kənd Təsərrüfatı Universitetinin 3-cü kurs tələbəsi, gələcəyin sağıcısı Səkinə ilə seks gözləyirdi. Stop! Ha. O nə sözdür? Aslana gel bura! Bir de tezden. Üzr istirəm. Bir de Kamil'den Sekine'ni eşk alıp eşk verme prosesi gözlüyordu. Belalikle Kamil Sekine gelin evine çattı. Bellong. Stop. Ha. Ha. Sən kadr arxası mətni eşitmirsən? Eşidirəm. Bu nə bir abırçılıqdır onda? Hara gəlmirsən sən? Seks. Eşk alıb eşk verməyə. Bəs təhlükəsizlik texnikası? Bəs sosial məsuliyyət? Başa düşmədim. Ara, eşqimi necə qoruyacaqsən? Hə, başa düşdüm, başa düşdüm. Tamam, davam edirik. Başladık. Erotika, səhnə bir dubl 2. Kamillə Səkinəni eşq alıb eşq vermə prosesi gözləyirdi. Ona görə də o, görüşdən əvvəl yenicə istifadəyə verilmiş, gigiyena və epizimiyologiya idarəsi tərəfindən sertifikatlaşdırılmış füsünkar bir apteka daxil olur. Salam, mən qızla görüşməliyəm. Sizdə zat, rezil var. Stop! Stop! Ona sözdür. Aslı vədəy bura. Aktora senar verin. Bir abur olasın sizi. Gördün? Hı-hı. Buyur. Salam. Sizdə Sumqayıt etilen propilen zavodunun istehsal edilir. Əhalinin artımını tənzimləyən Səhiyyə Nazirliyi tərəfindən tövsiyyə olunan məmulat var mı? Əlbəttə var. Əlbəttə var. Assortimentimiz çox genişdir. Həmən məmulat milli meyvələrimizin dadı ilə də təqdim olunur. Hurma, nar, pomidor və hətta soğan dadı. Mal demə, yenə düz demədi. Soğanla olanı almam. O gün almışdım, ikimiz də səhərə qədər ağlamışıq. Davam edirik, davam. Davam edirik. Muska. Erotika. Səhnə 2 dubl 1. Nəhayət, cəmiyyətimizin iki perspektivli gənci, Kamil və Səkinə, bəşəriyyətin onlara bəxş etdiyi fürsətdən istifadə etmək üçün baş-başa qalaraq sevişməyə başladılar. Əzizim Səkinə, mən səni sidqi ürəkdən sevirəm. Desəm ki, mən səni sevmirəm, yanılaram. Onda gəl dünya ilə öz aramızda zahirlik pərdəsi çəkək. Vücudumuzun təmas həddini qısaldaq. Cuşa gəlmiş ehtirasımızı qandallardan azad edək. Şamları yandıraq və gedək. Bankdan ipotekaya mənzil alaq. Stop! Akşi, sən bankdan ipoteka alsan, Səkinəylə yox, bank sizin ikinizlə düz 20 il sevk edək. Neyindik? Davam eləyək. Axırıncı səhnəni çəkirik. Spalni, final, yataq otağı. Erotika. Səhnə 3 dubl 1. Kamillə Səkinə yataq otağına keçdi və onların
Avrupa standartlarına uygun, dünyada analoğu olmayan ehtiras dolu sesleri etrafa yayıldı. Bəli, Səkinə. Əhsən, Kamil. Var ol, Səkinə. Bir daha, Kamil. Buyur, Səkinə. Zəhmət olmasa təşəbbüs göstər, Kamil. Səbirli ol, Səkinə. Ah! Oh! Ah! Oh! Akşi, senaridən durağa çıxma. Oh! Sadəcə, oh! Oh! Ah! Müvəqqətin aradçılığa görə özür istəyirəm, Səkinə. Halal xoşun, Kamil. Başqa bir qulluq, Səkinə. Can sağlığı, Kamil. Tak, stop! Ha! Təbrik edirəm, çəkildi. Ha! Təbrik edirəm. Təbrik edirəm. Ha! Cavan oğlan, necədir? Bu da sənin üçün ASTV-də erotika. Bu erotika deyil. Ha. Bu əsl pornoqrafiyadır. Kolegalar, fikir verməyin. Hələ gəncdir. Bəli, gəncəm. Və məncə siz artıq biz gənclərə yol verməlisiniz. Akşi, biz hələ sən uşaqların üçün, nəvələrin üçün, nəticələrin üçün verilişlər, filmlər çəkəcəyik. Sonra da ölməsək, sağ qalsaq, bəlkə də cavallara yol verərik.